Gənclər və İdman Nazirliyi, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, Azərbaycan Kiber İdman Federasiyası və Gaming League Azərbaycanın təşkilatçılığı ilə Counter-Strike Global Offensive oyunu üzrə Xarı Bülbül adlı beynəlxalq turnir keçiriləcək. Yarışda Azərbaycanla yanaşı Gürcüstan, Ukrayna və Özbəkistan təmsilçiləri də iştirak edəcəklər. Turnirdə hər ölkə iki komanda ilə təmsil olunacaq. Yarışda yalnız öz ölkələrinin qalibləri mübarizə aparacaqlar. İki qrupdan ibarət olacaq və hər qrupda bir ölkədən olan təmsilçilər iştirak edəcək. Turnirin sonunda isə qaliblərə və hədiyələr veriləcək. Həmçinin bildirmək istəyirdik ki, gələcəkdə də Gaming League Azərbaycan daha çox beynəlxalq turnirlərə üstünlük verəcək və Azərbaycan kibir idmanını dünyada layiqincə təmsil edən oyunçular yetişdirməyə çalışacaq. Dekabrın 24-də başlayacaq yarış 5 gün davam edəcək. Məlumat üçün bildirək ki, kiber idman oyunları test yarışı kimi 2022-ci ildə keçiriləcək 19-cu Asiya oyunlarının proqramına daxil edilib.